Naftalanda bir ədəd mərbi və mina tapılıb. Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən Anamaya Naftalan rayonu Qaşaltı Qaraqoyunu kəndi ərazisində mərmi və mina tapılması barədə məlumat daxil olub. Dərhal agentliyin xüsusi mobil çevik əməliyyat qrupu əmin əraziyə göndərilib. Panamanın mütəxəssisləri tərəfindən Qaşaltı Qaraqoyunlu kəndi ərazisində bir ev və həyət yanı sahaya baxış keçilib. Aparılan operativ əməliyyat axtarış tədbirləri nəticəsində hərbi təyinatı olmayan naməlum əşyalar aşkarlanaraq götürülüb və agentliyin mərkəzi məhv etmə ərazisinə daşınıb. Cabir Məmmadov, Şamxan Cəlloğlu, Səs TV, Naftalan.